Hər vaxtınız xeyir olsun yoldaşlar. Hər birinizi salamlayıram. Mən Şəmxal Sadıqlı. Bugünkü video izahda Güvən 9-cu sinif riyaziyyat kitabından çevrə mövzusuna aid 100-dən başlayaraq bəzi sual, test nümunələrinə baxacağıq. Elə isə vaxt itirmədən başlayaq sualların izahına. 100-cü sualdan başlayırıq. Uzunluqları 3x + 13, 5x - 9 olan iki vətərin çevrədən ayırdığı göstərilər bərabər olarsa, vətərlərin uzunluğunu tapın. Qeyd edək ki, çevrəmiz olsun tutaq ki, əgər 2 dənə vətərin ayırdığı göstərilər bərabərdirsə, məsələn, buradakı göz və buradakı göz bir-birinə bərabərdirsə, deməli həmin vətərlərin özləri, tutaq ki, bu A vətəri olsun, bu B vətəri olsun. Ayırdığı göstərilər bir-birinə bərabərdirsə, həmin vətərlərin özləri də bir-birinə nə olmalıdır? Bərabər olmalıdır ki, ayırdığı göstərilər də bir-birinə bərabər olsun. Bu bir qaydamızdır. Onda biz burada 3x + 13 bir vətərdir. Digər də 5x çıxılsın 9 bir vətər. Bunlar bir-birinə bərabərmiş. 5x-dən 3x-in çıxana qalar 2x. 13 üzrə 9 gələndə bu da eləyər 22. 22-ni 2-yə böləndə x bərabər olar 11-ə. Vətərlərin uzunluğu hər hansı birində x-in yerinə 11 qoysaq, məsələn 3 vur 11-ə 33, üstə 13 gələndə cavab edər 46. Və yaxud da 5-i 11-ə vuranda 55, çıxanda 9-un cavabımız edər 46. 100-cü sualda cavabımız olar E variantı. Keçək növbəti suala. 101-ci suala baxırıq. Radiusu 17 sm olan çevrənin mərkəzindən 15 sm məsafədə olan vətərin uzunluğunu tapın. Tutaq ki, bu bizim çevrəmiz olsun. Qeyd edək. Və vətərimin uzunluğu, vətən uzunluğu nə qədərdir? Daha doğrusu radiusdan 15 sm məsafədir. Buradan bura çəkilirsə, deməli artıq bu bizə neçə dərəcəni yaratmalıdır? 90 dərəcəni yaratmalıdır. Və uzunluğu nə qədərdir? 15 sm. Radiusu nə qədər verir? Radiusu 17 verir. Radius da çevrənin mərkəzindən hər hansı bir qıraq nöqtəyə qədər olan məsafədir. Yəni, buradan burada biz radius çəkə bilərikmi? Bəli. Həmin radius da nə qədərdir? 17. Və bizdən soruşur vətərin uzunluğu. Və yadda saxlayaq ki, deməli, radiusdan vətərə qədər olan məsafə 90 dərəcəlik bucaq altında kəsişirsə, deməli, həmin vətəri 2 bərabər hissəyə bölmüş olur. Və bu bizə nəyi verir? Düzbucaqlı üçbucağı verir. X-i tapmaq üçün nə edirik? Hipotenuzun kvadratından 17-nin kvadratı çıx 15-in kvadratı bərabərdir X-in kvadratına. 17-ni 15, 2, 17 üstə 15, 32. 2-ni 32, 64. 64-dən kök çıxar, X bərabərdir. Plus minus 8, bizə müsbəti lazımdır. 8 götürərik. Buradan bura qədər olan məsafə 8 isə, dedik 2 bərabər hissəyə bölünür. Bu da olur 8. Yəni, həmin vətərin uzunluğu nə qədər olur? 8 üstə gəl 8, cavabımız edir 16 sm B variantı. Keçək növbəti suala. 102-ci suala baxırıq. 102-ci sualda diametri 20 sm olan çevrənin mərkəzindən uzunluğu 16 sm olan vətərinə qədər məsafə neçə santimetrdir? Baxın, yenə də əgər diametr, məsələn, burada göstərək, bu bizə nəyi verir? Diametr. Diametr də radiusun 2 mislidir. Diametri 20-dirsə, 20-ni bölürük 2-yə, bərabər olur 10 sm. Bizə nəyi verir? Radiusu. Və çevrənin mərkəzindən uzunluğu 16 sm olan vətərə qədər. Dedik ki, buradan bura qədər biz hündürlük çəksək, həmin vətəri 2 bərabər hissəyə bölünür. 16-dırsa, 16-nı böləndə 2-yə düşür neçə? 8. Yəni 8 və 8 hissəyə bölünür. Radiusu neçə tapmışdıq? Radiusunu tapdıq biz 10. Yenə də radius buradan bura çəksək bizə nəyi verər? Radius. Və biz buradakı üçbucağa baxaq, bircə saniyə. Buradakı üçbucağa baxsaq, görərək ki, həmin bu üçbucağa düzbucaqlı üçbucağı verir. Radius 10, deməli qeyd edək, bircə saniyə. Radiusuna yazırıq 10, digər tərəfin 8 və bizdən bura qədər olan nəyi soruşur? Məsafəni soruşur. Onda olacaq düzbucaqlı üçbucaq kimi. Hipotenuzun kvadratı, 10-un kvadratı çıx. Həm məsafəyə bilmir bir h ilə qeyd edək. Çıx 8-in kvadratı bərabərdir h-in kvadratı. 100-dən 64 çıxanda 36, nəyin kvadratı 36 eləyir? Plus minus 6. Bizə müsbəti lazımdır. Cavabımız eləyir 6 sm. Yəni, buradan bura olan hissə nə qədərmiş? 6 sm. 102 ilə cavabımız oldu B variantı. Keçək növbəti suala. 103-cü suala baxırıq. Eyni tip suallar olduğuna görə şəkli silmirik. Ekranda olan şəkil olduğu kimi qalır ki, şəkil üzərində daha rahat görək. Radiusu 15 sm. Biz buradan bura olan hissəyə bir radius deyə bilərikmi? Bəli. Buraya yazarıq 15. Və deyir ki, çevrənin mərkəzindən x sm məsafədə, yəni buradan bura qədər olan məsafəyə nə dedik?
x qeyd edəcəyik. Sonra vətərin uzunluğu 24. Bu vətərin ümumi uzunluğu 24 isə dedik ki, həmin hündürlük 2 bərabər hissəyə bölünür. Yəni 24-ü bölərik 2-yə, düşər neçə? 12. Buradan bura olan hissədə 12-dir, burada 12. Bizdən nəyi soruşur? Bizdən soruşur ki, x-i tapın. Yenə də bu hissəyə diqqət etsək, bax bu hissə bizə nəyi verir? Bu hissə verir bizə düzbucaqlı üçbucaq. Onda olacaq x-in kvadratı bərabərdir. Hipotenuzun kvadratını 15-in kvadratından çıxırıq 12-nin kvadratı. 15-in kvadratı 225, 12-nin kvadratı 144. 225-in 144-dən çıxanda 81, nəyin kvadratı 81 eləyir? Plus minus 9. Məsafə olduğuna görə müsbətdən götürürük 9. Deməli, x nə qədərmiş? 9 santimetrmiş. Cavabımız olur 103-cü suallara D variantı. Keçək növbəti suala. 104-cü suala baxırıq. 30 dərəcəlik mərkəzi bucağa söykənən qövsün uzunluğu 5 pi santimetr olan, çevrənin mərkəzindən 10/5 santimetr məsafədə olan vətərin uzunluğu neçə santimetrdir? Aha, deməli yenə də çevrənin mərkəzi olsun, bu vətərimiz olsun və çevrənin mərkəzindən 10/5 məsafədədir. Deməli, həmin bu məsafə nə qədərdir? 10/5 qədər. Bizdən həmin vətərin uzunluğu, bura x olsa dedik, burada x olur. Vətərin uzunluğunu soruşur bizdən. Biz radiusunu tapa bilərikmi? Bəli. Qaydamız necə idi? Qaydamız belə idi ki, deməli, el qövsün uzunluğunu tapmaq üçün bizə verilənlər, yəni alfa, həmin o göstərilən dərəcə, vurulsun pi, vurulsun r, bölünsün 180 dərəcə olmuş olur. Və bizdən qövsün uzunluğu nə qədər verib? 5 pi. Onda bərabər olacaq. Bucaq nə qədərdir? 30 dərəcə. Vur piyə, vur radiusa, böl 180 dərəcəyə. Bu da bərabərdir 5 piyə. İxtisarlarımızı aparaq buradan. Pilər gedər və 30 ilə 180 ixtisar gedər, 6 qalar. 6-nı 5-ə vuranda radius bərabər olar 30 santimetrə. Deməli, buradan bura olan hissəyə bir radius çəksək və bu nə qədər olar? 30 santimetr olmuş olar. Yenə də bu bizə düzbucaqlı üçbucağı verir. Düzbucaqlı üçbucaqlara deyirik ki, hipotenuzun kvadratından, yəni x-in kvadratı bərabər, hipotenuzun kvadratı 30-un kvadratı çıx, 10/5-in nəyi? Kvadratı. Onda x-in kvadratı bərabərdir. 30-un kvadratı 900, 10-un kvadratı 100, köşdə 5-in kvadratı 5. 100-ü 5-ə vuranda 500. 900-dən də 500-ün çıxanda yerdə qalır 400. 400 plus minus 20-nin kvadratı müsbəti lazımdır. 20 götürürük. Yəni, buradan bura qədər olan məsafə 20-dir. Dedik ki, 2 bərabər hissəyə bölünür. Deməli, burada 20 olmuş olur. Həmin vətərin uzunluğu nə qədərdir? 20 və 20 cəmi edir 40 santimetr. Yəni, 104-cü sualda cavabımız olur A variantı. Keçək növbəti suala. 105-ci suala baxırıq. 105-də uzunluğu 18 pi santimetr olan çevrənin xaricinə çəkilmiş kvadratın tərəfinin uzunluğu neçə santimetrdir? Çevrənin uzunluğu L bərabərdir 2 pi r və yaxud da L bərabərdir pi, deməli, D ilə hesablanır. Pi D bərabərdir 18 piyə, onda pilər buradan ixtisar gedər. Diametri, həmin çevrənin diametri bərabər olar nəyə? 18 santimetrə. Tutaq ki, bu bizim çevrəmizdir. Çevrəmizi çəkək. Çevrənin xaricinə çəkilmiş kvadrat. Bir dənə kvadrat çəkək. Başlatmağa çalışaq. Həmin çevrənin xaricinə çəkilmiş kvadrat olmuş olsun. Baxın, çevrənin diametrini biz neçə tapdıq? 18. Diametrdə radiusun 2 mislidir. Yəni, həmin bu hissə diametrdir və 18. Və fikir versəniz, qayda kimi yadda saxlaya bilərsiniz ki, diametr bərabərdir çevrənin xaricinə çəkilmiş kvadratın nəyinə? Tərəfinə. Nəyə görə? Həmin bu diametr xəttinə baxın. Bu xətt elə nəyə bərabərdir? Kvadratın tərəfinə. Yəni, bu hissə 18 isə burada 18. Və yaxud da buradan bir diametr çəkək. Baxın. Diametr deyilmi? Bəli, mərkəzdən keçir. 18 isə bu da bizə nəyi verir? Diametri bərabər olurmu? Bəli, bərabər olmuş olur. O da kvadratın tərəfidir. Deməli, yenə də kvadratın tərəfi neçədir? 18-dir. Belə yadda saxlaya bilərsiniz. Çevrənin diametri kvadratın tərəfinə bərabərdir və yaxud da çevrənin radiusunun 2 misli bərabərdir kvadratın tərəfinə. Cavabımız olur 105-ci suallara C variantı. Keçək növbəti suala. 106-cı suala baxırıq. ABC dördbucaqlısının daxilinə çevrə çəkilmişdir. AB 8, BC 9 və CD 12 olarsa AD-ni soruşur. Ümumiyyətlə, qayda kimi xatırlayaq ki, hər hansı bir dördbucaqlının
Burada belə qeyd edək. Çəkə bilsə inşallah oxşatsa yaxşı bir şey olacaq. Güman edirik. Məsələn, tutaq ki, belə bir şeydir. Buralarını silək. Tutaq ki, belə bir dördbucaqlıdır. Və qeyd edək. Deməli, A, B, C, D. Hər hansı bir dördbucaqlının daxilinə çevrə çəkilibsə, qarşı tərəflərin cəmi bir-birinə bərabər olmalıdır. AB neçədir? 8, BC 9, CD 12, buranı da bilmirik x. Hər hansı bir çevrəni xaricinə dördbucaqlı çəkibsə və yaxud da hər hansı bir dördbucaqlının daxilinə çevrə çəkibsə, qarşı tərəflərin cəmi, yəni məsələn 9 üstəgəlsin x bərabərdir digər qarşı tərəflərin cəminə. Yəni 8 üstəgəlsin 12. Onda buradan x neçə olacaq? 8 üstə 12. Deməli 20. 20-dən 9-un çıxanda x bərabər olacaq 11 santimetrə. Yəni cavabımız olacaq 106-da B variantı. Növbəti 107-dən deməli bu səfər bucağa aiddir. ABC dördbucaqlısının xaricinə çevrə çəkilmişdir. Artıq xaricinə çevrə çəkiləndə, məsələn, tutaq ki, hər hansı bir dördbucaqlıdır. Xaricinə bir dənə çevrə çəkək, məsələn, oxşatmağa çalışaq. Çevrəmiz olsun, tutaq ki, toxunurlar. Xaricinə çevrə çəkiləndə isə qarşı bucaqların cəmi, məsələn, bura A-dır, bura B, bura C, bura D. Qarşı bucaqların cəmi 180 dərəcə olmalıdır. Yəni, məsələn, bucaq B üstə gələndə qarşı-qarşıyadır axı. Bucaq B üstə bucaq D-nə gələndə 180 dərəcə olmalıdır. Və ya bucaq A üstə qarşısında duran hansıdır? Bucaq C. Bərabərlik 180 dərəcə olmalıdır. Bizə də deyir ki, bucaq C 100 dərəcədir. Bucaq C yazsaq 100, bəs onda bucaq A nə qədər olacaq? 180-dən 100-ün çıxanda yerdə qalacaq. Bucaq A 80 dərəcə olmuş olacaq. 107-də də cavabımız olacaq B variantı. Keçək növbəti suala. 108-ci suala baxırıq. 108-ci sualda daxili bucaqların nisbəti 2, 3, 4 nisbətində üçbucağın daxilinə çevrə çəkilmişdir. Toxunma nöqtələri ilə çevrənin bölündüyü qövslərin ən kiçiyi neçə dərəcədir? 2, 3, 4 nisbətindədirsə, biz ümumi bucaqlar tapa bilərik. 2x, 3x plus 4x. Üçbucağın daxili bucaqların cəmi 180 dərəcədir. 2, 3, 5, o da 4. 9x bərabər olar 180-ə. 189-a böləndə x bərabər olar neçəyə? 20-yə. Onda 2-ni 20-yə vuranda bir bucaq 40 dərəcə. 3-ü 20-yə vuranda 60 dərəcə. 4-ü 20-yə vuranda 80 dərəcəymiş. Yəni, belə bir çevrəmiz var. Üçbucağın deməli, daxili bucaqları bunu. Daxilinə çevrə çəkilib. Bu da bizim üçbucağımız olsun. Tutaq ki, formada qeyd edək. Və oxşatmağa çalışaq. Məncə oxşadı. Məsələn də tutaq ki, aha. Tutaq ki, oxşadı belə bir şey. Aha, deməli bucaqlar nə qədərdir? 40 dərəcə, sonra 60 dərəcə bucaqlar və deməli digəri isə 80 dərəcə. Bizdən soruşur ki, bölündüyü qövslərin ən kiçiyi neçə dərəcə? Qövslərdə baxın bunlardır. Bax, bir qövs, ikinci qövs və üçüncü qövs. Ən kiçiyi deyir neçə dərəcə? Bizdə də belə bir qayda vardı, yadımıza salaq. Tutaq ki, bu bir çevrədir və bunlar da toxunanlar olsun. Bura bir toxunan çəkdik, tutaq ki. Məsələn, bura bir alfa deyək. Həmin bu qövsün uzunluğuna da, məsələn, bir beta deyək. Məsələn, deyək. Və toxunanlarla arada qalan qövslə həmin iki toxunan arasında qalan bucağın cəmi nə qədər olmalıdır? Yəni, alfa üstəgəl beta bərabər olurdu 180 dərəcə olmalıydı. Bura 40-dırsa, bəs buradakı nə qədərdir? 180-dən çıxanda 40-ın yerdə qalır nə qədər? 140. Yəni, bura 140 dərəcədir. Digərini tapaq. 180-dən çıxarıq nəyi? 60-ın yerdə qalar nə qədər? 120 dərəcə. Yəni, bura 120 dərəcədir. Digəri nə qədərdir? 180-dən çıxanda 80-in yerdə qalır 100 dərəcə. Deməli, digəri də 100 dərəcədir. Həqiqətən də 140, 120, 100-ü toplayanda tam bucağı, yəni bizə 360 dərəcəni vermiş olur. Bizdən də ən kiçiyini soruşur. Ən kiçik olur 100 dərəcə, cavabımız olur C variantı. Ən böyüyün soruşsaydı, ən böyüyüm 140 olmuş olacaqdı. Keçək növbəti suala. 109-cu suala baxırıq. 109-cu sualda uzunluğu 12 pi olan, 12 pi santimetr olan daha doğrusu, çevrə üzərində qeyd olunan 3 nöqtə bu çevrənin 1, 2, 3 nisbətində bölür. Təpələri bu nöqtələrdə olan üçbucağın kiçik tərəfini tapın. Deməli, üçbucaqlar 1, 2, 3 nisbətində bölünürsə, onda 1x üzərinə gəlir 2x, üzərinə gəlir 3x,
Bucaqların cəmi nə qədər olmalıdır? 180 dərəcə. 2, 3, 5, o da 1, 6. 186-ya böləndə x bərabər olur 30 dərəcə. Onda bir bucağı 1-i 30-a vuranda 30 dərəcə, 2-ni 30-a vuranda 60 dərəcə və 3-ü 30-a vuranda bu deyir 90 dərəcə. Fikir verin, artıq bu necə üçbucaq oldu? Bu oldu düzbucaqlı üçbucaq. Yəni göstərək, çevrənin daxilində düzbucaqlı üçbucaq var imiş. Yəni 90 dərəcəyə görə biz deyirik ki, bu düzbucaqlı üçbucaqdır. Çəkək, 3 dənə nöqtə belə qeyd olundu. Həqiqətən də 1 nöqtə, 2 nöqtə və 3 nöqtə qeyd etdik. İndi nə deyir bizə? Uzunluğu 12 pidir. Çevrənin də uzunluğu deməli L bərabərdir 2 pi R və yaxud da pi D ilə hesablanır. Bu da bərabərdir nəyə? 12 pi. Pilər gedər. Deməli diametri, çevrənin diametri bərabər olar 12 sm. Və yadımıza nəyi salır? Yadımıza onu salırıq ki, düzbucaqlı üçbucaqda xaricinə çevrə çəkilibsə, deməli hipotenuz, həmin bir hipotenuz belə qeyd edilir. Bura A yazaq, bura B yazaq, bura C yazaq. Hipotenuz diametrdən nə edir? Keçmiş olur. Yəni çevrənin mərkəzindən keçmiş olur. Və diametrdə neçə tapdıq? 12. Bucaqları yazaq. Məsələn, bura tutaq ki 30 olsun, bura 60 olacaq, 90 da burada qeyd edilmiş. Yerlərini də fərq yaza bilərik, heç bir fərq yoxdur. Sadəcə tam görək deyib mən qeyd etdim. Və nə dedik? Dedik ki, düzbucaqlı üçbucağın xaricinə çevrə çəkilibsə, həmin o çevrənin belə deyək, radiusu, mərkəzi nə olur? Diametrin, daha doğrusu diametri və yaxud da çevrənin mərkəzi həmin düzbucaqlı üçbucağın hipotenuzun tən ortasına düşmüş olur. Yəni hipotenuzun üzərinə düşür. Və hipotenuzu neçə tapdıq? Yəni diametr həm də hipotenuz 12-dir. Və düzbucaqlı üçbucaq qaydamıza görə gedək. Deməli düzbucaqlı üçbucaqda 30 dərəcə bucaq qarşısında duran katet hipotenuzun yarısı. Yəni 12 bölü 2 6-dır. Deməli buradan bura olan hissə. Bax bu hissə 6-dır. Və yaxud da 60 dərəcə bucaq qarşısında duran katet digər katetdən köşkə 3 dəfə çoxdur. Burada 6 köşkə 3-müş. Yəni həmin düzbucaqlı üçbucağını burada göstərək. Tərəfləri nə qədərmiş? Deməli bura 30 olduğuna görə, bura 12 olduğuna görə, bura 6-ymış. Bura 60 dərəcə olduğuna görə, bura 6 köşkə 3-müş. Bizdən də kiçik tərəfini soruşur. Kiçik tərəf neçə edir? 6 etmiş olur. 109 lira cavabımız olur C variantı. Keçək növbəti suala. 110-cu suala baxırıq. 110-cu sualda şəkildə qeyd olunub və bizdən Y soruşur. Bax, mərkəzi bucaqdan, mərkəzi bucaq çünki radiusdur, düzdürmü? O mərkəzli deyir. Mərkəzi bucaqda, tutaq ki, bura bir alfa olanda, buradakı bucaqda nə olmuş olurdu? Həmin qövs daha az. Nə olmuş olurdu? Alfa olmuş olurdu. Yəni buradan bura 2y-dirsə, həmin qaydaya əsasən, deməli bu hissədə nə qədər olacaq? 2y olmuş olacaq. İndi digərinə baxın. Dedi ki, daxili bucaqda məsələn deyir, bura alfa olanda bura olurdu alfa böl 2. Və yaxud da əksinə, bura alfadırsa, bu onun 2 qatı, yəni 2 vur alfa olmuş olurdu. 2 qatı olmuş olurdu. Mərkəzdə olanda qövs ilə bərabər olurdu. Daxili bucaq olanda isə qövsün yarısı və yaxud da qövs həmin bucağın 2 qatı. 9y deyir, buradan bura olan hissə. Onda həmin bu qövsü nə olacaq? Bunun 2 qatı. 9y-in 2 qatı 2-yə vuranda bu deyir 18y. Yazıq 18y. Və bu bizə tam bucaq dedik ki, neçə dərəcədir? Tam bucaq 360 dərəcədir. Onda 2y ilə 18y-in cəmi 18y üzərinə gəlir 2y, bu bərabərdir 360 dərəcə. 20y bərabərdir 360-a. 360-ı 20-yə böləndə, deməli 20-yə böldük, 0 getdi, bu da edir 18 dərəcə. Y soruşurdu. Y getdi 18 dərəcə. 110-cu suallara cavabımız oldu A variantı. Keçək növbəti suala. 111-ci suala baxırıq. 111-də qövsə uyğun çevrənin radiusu 13 sm olarsa, körpünün planda verilmiş ölçülərinə görə x-i tapın. X də buradan bura olan hissədir. Bizdən bu hissəni soruşur. Deməli, radius nə qədərdir? Radiusu 13-dür. Buradan bura qədər olan məsafəni verib, baxı bizə 8. Deməli, radius daha aşağı hissədə yerləşirdi. Çünki buradan bura olan hissə 8-dir. Radius 13-dürsə, həmin mərkəzi daha aşağıdadır. Onda 13-dən biz çıxarıq 8-in, yerdə qalar neçə? 5. Yəni buradan bura qədər olan bir hissə çəksəm,
Bu edəcək 5 metr. Və bu bizə hündürlüyü verəcək. Və belə qeyd etmişdik ki, çevrənin deməli mərkəzindən hər hansı bir vətərə qədər olan məsafə, yəni hündürlük artıq 90 dərəcə əmələ gətirdiyinə həmin vətər 2 bərabər hissəyə bölür. Yəni tutaq ki, bura A olarsa, bu da A olmuş olur. Radiusu da 13 verib, düzdürmü? Radiusu istədiyimiz yerdən, mərkəz nöqtədən çevrənin qıraq xəttinə qədər olan hissəyə qədər istədiyimiz yerdən çəkə bilərik. Bu bizə nəyi verir? Düzbucaqlı üçbucaq. Onda bu hissədə radiusu neçə idi? 13. Özü şərtdə vermişdi. A-nı tapmaq üçün nə edəcəyik? Yadda saxlayaq ki, bu A bizdən soruşduğu x, bu aşağıda qaldı. Yəni A üstə gəl A, yəni 2A bizə nəyə bərabərdir? X-a bərabər. Biz həmin o x-i tapırıq. Çəkdim burada düzbucaqlı üçbucağın altında qaldı. Birdən görməsiz, fikrinizi çaşdırır. Nəysə, deməli düzbucaqlı üçbucaqda A-nın kvadratı bərabərdir 13-ün kvadratından çıxarıq 5-in kvadratı. 169-dan 25, 144. Nəyin kvadratı 144 dedik? Plus minus 12. Bizə müsbəti lazımdır. 12-ni götürmüş oluruq. Deməli bu hissə oldu 12. Bura 12-dirsə, bu hissə də 12-dir. Ümumi onda x nə qədərdir? 12 vur 2-yə və yaxud da 12 üstə 12 cavabımız eləyir 24 santimetr 111-ci suallara cavabımız olur. A variantı. Keçək növbəti suala. 112-ci suala baxırıq. 112-də eyni tip sualdır. Sadəcə ədədlərin, verilənlərin yerlərini dəyişib. Körpünün deyir ki, planda verilmiş ölçülərinə görə qövsə uyğun çevrənin radiusunu tapın. Çevrənin radiusunu bilmirik. Məsələn, radius olsun bu nöqtədə. Və buradan bura qədər olan hissədə yenə bizə radiusu verirmi? Bəli. Və radiusunu yazırıq x. Və buradan bir hündürlük çəkərik. Bu hündürlük deyir ki, qarşı tərəfi 2 bərabər hissəyə bölünür. Aşağısında 24 yazmışdı. Baxın, onu göstərim sizə. 24-dür. Yarısı 12, 12 olacaq. İndidən göstərək. Çünki xətt çəkəndə itəcək. Bu bizə düzbucaqlı üçbucağı verdimi? Bəli. Radius buradan bura olan hissə də axı radiusdur. Üst tərəfdə 4 varsa, baxın burada göstərək. Bax, burada 4 varsa, radius ümumi x deyil və 4-ü ordadırsa, digəri nə qədərdir? X çıxılsın 4 qədərdir. Yəni düzbucaqlı üçbucağa baxırıq. Çünki bura 4-dür. Bura x çıxılsın 4. X çıxılsın 4-ün üzərinə 4 gəndə 4-lər gedər. X radius qalmış olar. Çünki burada ümumilikdə x-dir. Baxın. Burada ümumilikdə bir x-i verməlidir bizə. Radiusu verməlidir. Aha, yenə də bu hissəyə baxırıq. Bu bizə düzbucaqlı üçbucağı verir. Və düzbucaqlı üçbucaqda hipotenuzun kvadratından, yəni x-in kvadratından çıxırıq. Digər katetin kvadratının 12-nin kvadratı. Bu bərabərdir. X çıxılsın 4-ün çöldən nəyim? Kvadratı. Həll edək bunu. X-in kvadratı çıx 144 olar. 12-nin kvadratı 144 olar. Bərabərdir. Açıq B kvadratını atılışıq. Birincisinin kvadratı çıx hasillərin 2 misli 8x. Üstə gəlir ikincisinin kvadratı. 4-ün kvadratı 16 edir. Sağ və sol tərəfdən hər tərəfdən x-in kvadratları gedər. Mənfi 8x-i sola aparanda müsbət olar. 144 çıxılsın 144 sağa aparanda müsbət olar. 16 üstə 144, 160. 160-ı 8-ə böləndə x bərabər olar 20-yə. X bizə nəyi verirdi? Yəni x bərabərdir radius. Radius. Bizdən də radiusunu soruşurdu. Radius oldu neçə? 20 santimetr. Cavabımız oldu B. Yox, əgər radiusdan həmin vətərə qədər olan məsafəni soruşsaydı, 20-dən nə edəcəkdik? 4-ün çıxardıq, deyərdik 16. 112 ilə də cavabımız oldu. B variantı. Keçək növbəti suala. 113-cü suala baxırıq. 113-dən PA və PV toxunanlardır. AP 90 dərəcədir. AP-nı da 8 verib, şəkildə gördüyümüz kimi. Çevrənin diametrini soruşur. Toxunanlardır. Məsələn, tutaq ki, bu olsun çevrənin mərkəzi. Biz bilirik ki, çevrənin mərkəzindən toxunana qədər olan radius və yaxud da hər hansı bir xətt çəkiriksə, elə radiusdur. 90 dərəcə bucaq əmələ gətirir. Və buradan bura bir hissə çəkirik və bu da deməli 90 dərəcə bucaq əmələ gətirir. Və toxunanlar, qeyd edək ki, toxunanlar bir-birinə bərabər olmuş olur. Yəni bura 8 isə deməli burada 8 olmuş olacaq. Və görürük ki, artıq bu bütün bucaqlar, yəni 90, 90, 90 dördbucaqlının da daxili bucaqların cəmi 360-dır. 3 dənə 90, 270-i çıxanda bu da bizə 90 dərəcəni vermiş olur. Bu bizə hansı fiquru verir? Bütün tərəflər artıq bərabər 90 dərəcədə. Çünki qarşı tərəfi deməyib, bəli. Bura 8 isə, bax bunun qarşı tərəfi buradır. Burada 8. Bura 8 isə 90 dərəcə altındadır. Bunun da qarşı tərəfi buradır.
8'i vermiş olur. Bizdən çevrənin diametrini soruşur. Buradan bura olan hissə də radiusdur, burada radiusdur. Diametrdə baxın buranı birləşdirsək, burada 8 olacaq. 8, 8, 16. Və yaxud da diametr bərabərdir radiusun 2 mislinə. O da bərabərdir. Deməli, 8 radiusudur. 2-yə vuranda 16 olmuş olur. Diametr olur 16. 114-cü suala baxaq. 114-cü sualda eynən həmin qayda ilə. Tutaq ki, bu mərkəzi nöqtədir. Buradan bura və buradan bura xətt çəkirik. Toxunanla 90 dərəcəli bucaq əmələ gətirir. Və dedik ki, toxunanlar bir-birinə bərabər olmuş olur. Yəni, buradan bura olan hissə AP BP-yə bərabərdir. Ora 6-dırsa, burada 6-dır. Və artıq hər biri 90 dərəcə olduğuna görə qarşı tərəflər bir-birinə bərabər. Burada 6 olmalıdır və qarşı tərəfi burada 6 olmalıdır. Yəni, bütün bucaqlar artıq 90 dərəcə. Yenə bizdən diametr soruşur. 6 və 6, 12. Və yaxud da diametr bərabərdir radius vur 2-yə. 6 vur 2-yə cavab yenə 12, 70 olur. 114-də də cavabımız olur. B variantı. Keçək növbəti suala. 115-ci suala baxırıq. 115-də O və D nöqtələri çevrənin mərkəzləri DB toxunandır. OC-ni CD-yə böləndə 20/9 nisbətindədir. Və OC-dən CD-ni çıxanda 22 sm. Onda biz OC-yə nə deyərək? 20x nisbət olanda yanına dəyişən yazarıq. CD isə yazarıq 9x. Deməli 20x çıx 9x bərabərdir 22-yə. 11x bərabər olar 22-yə. 22-ni 11-ə böləndə x bərabər olar 2-yə. OC 20x-dir axı. Onda 20-ni 2-yə vuranda, 22-yə vuranda bu eləyir 40 sm. Yəni OC-nin radiusu 40. CD bəs nə qədər olacaq? CD də 9x olduğuna görə 9 2 bu deyir 18. Bu da etdi 18. Yəni 40 və 18. 40, 18 ümumi OD 40 üstü 18 gələndə bu eləyir 58 sm. Yəni buradan bura olan hissə oldu 58. Və toxunanla radius dedik ki 90 dərəcəli bucaq əmələ gətirir. Biz tapmışıq ki OC də OB ikisi də radius olduğuna görə bir-birinə bərabərdir. Bura 40-sa burada 40 olmuş olur. Və bizə düzbucaqlı üçbucağı verdi. Deməli, hipotenuz 58 və OB 40, BD-ni soruşur, digər kateti soruşur bizdən. Onda BD-nin kvadratı bərabərdir. 58-in kvadratı çıx, deməli 40-ın nəyi kvadratı. Onda BD bərabərdir. 58 üstə 40, bu edər 98. 58-dən 40-ın çıxanda 18. 98 yazarıq, 49 vurulsun 2, 18 də öz yerində. 2-ni 18-ə vuranda 36, bundan 6 çıxar və 49-dan da 7 çıxar. 6, 7, bu da edər 42. BD-ni soruşurdu. BD olur 42 sm. Cavabımız olur 115-ci sualda C variantı. Keçək növbəti suala. 116-cı suala baxırıq. 116 da yenə O çevrənin mərkəzidir. C nöqtəsi çevrənin üzərindədir. AB toxunandır. BAC-ni verib. CO2 köşkü 3. AB-ni soruşur bizdən. Dedik ki, çevrənin mərkəzindən toxunana qədər olan məsafə, yəni radius bizə nəyi verir? 90 dərəcə vermiş olur. Yəni bu bizə verir düzbucaqlı üçbucaq. Hansıdır düzbucaqlı üçbucaq? BOA. Və deməli, bu da radius olduğuna görə CO radiusdur. Yəni buradan bura olan hissə radiusdur. Buradan bura olan hissə radiusdur. Və buradakı hissədə bizə nəyi vermiş olur? Radiusu vermiş olur. Bütün hamısı radiusdur. Mərkəzdən hər hansı bir nöqtəyə qədər olan məsafə radiusdur. Və deməli burada olacaq 2 kökdə 3. Və bu bizə hansı bucağı verir? 60 dərəcəlik bucağı verir. Çünki 30, 90, burada 60. BA-nı necə taparıq? 60 dərəcə bucaq qarşısında duran katet digər katetin, yəni 2 kökdə 3-ün, digər katetin kökdə 3 dəfə çoxuna bərabərdir. Kökdə 3-ü kökdə 3-ə vuranda 3, 2 vurulsun 3, cavabımız etdi neçə? 6. Deməli, AB məsafəsi də 6 sm-dir. Keçək növbəti suala. 117-ci suala baxırıq. 117-də üçbucaq verir və daxilində üçbucaq toxunma nöqtələrdir deyir və perimetr ABC-ni bizdən soruşur. Biz qeyd etmişdik ki, çevrədə deməli toxunanlar varsa bunlar bir-birinə bərabərdir. Necə ki 5 5-ə nədir? Bərabər. Onda deməli digər toxunanlar da bir-birinə bərabər. Yəni y-in kvadratı üstəgəl 1 bərabərdir nəyə?
y plus 3-ə. Onda olacaq y-in kvadratı çıx y çıxılsın 3 üstə 1 çıxılsın 2-ni vermiş olar bizə. Doğrudurmu? Bəli. Bərabərdir 0. Diskriminantla da həll edib x1, x2-ni taparıq və yaxud da hasilləri -2, cəmləri də -1. Bu y çıx 2 olsun y plus 1 bərabərdir 0 verər. Onda buradan y çıx 2 bərabərdir 0-a, y bərabərdir 2-ni verər və y plus 1 bərabərdir 0-a, y bərabərdir -1-i verər. Məsafədən söhbət getdiyinə görə məsafə mənfi götürmürük. Deməli y tapırıq neçə? 2. Aparıq yerinə qoyaq. Həqiqətən də 2 üstə 3 bura bizə 5-i verir və yaxud da 2-nin kvadratı 4 üstünə 1 gələndə 5-i vermiş olur. Deməli bu hissə 5, 5 nə qədər etdi? 10 etmiş oldu. Digər hissəni tapaq. Digər hissədə deməli 2x çıxılsın 3 bərabər olmalıdır x plus 2-yə. 2x çıx 3 bərabərdir x plus 2-yə. Buradan da x bərabərdir nəyə? 5-ə. Aparıb yerinə qoyaq. 2 5-in 10, ondan 3-ün çıxanda 7 və yaxud da x-in yerinə 5 qoyanda 5 üstə 2, 7 vermiş oldu. Bu hissənin uzunluğu nə qədər olacaq? Deməli 5 və 7. 5, 7 bu da 12. Bu hissə isə 5 və 7, yenə də cavabımız 12. Yəni üçbucağın tərəfləri oldu 1 saniyə. 10, 12 bu hissə və burada 12. Perimetri onda 10 üstə gəl 12, üzərinə gəl 12. 24, o da 10, cavabımız etdi 34. Yəni D variantı 117-ci sualda. Keçək növbəti suala. 118-ci suala baxırıq. Radiusu 7 sm olan çevrə daxilinə çəkilmiş düzbucaqlı üçbucağın hipotenuzunu tapın. Baxın, bir daha təkrarlayaq. Bayaqki suallarda qeyd etmişdik ki, düzbucaqlı üçbucağın xaricinə çevrə çəkilirsə və yaxud da çevrənin daxilinə düzbucaqlı üçbucaq çəkilirsə, qeyd edək, məsələn, bu düzbucaqlı üçbucağımızı tutaq ki, məsələn, oxşada. Dedik ki, hipotenuz yerləşir, həmin hipotenuz radiusun mərkəzindən, yəni radiusun mərkəzi nöqtəsində yerləşir. Radius da 7-dirsə, buradan buraya olan hissə 7-dir. Deməli bu hissədə 7 olmuş olacaq. 7, 7, hipotenuzu nə qədər olacaq? 14. Çevrəni daha yaxşı çəkək, sizin üçün tam aydın olsun. Məsələn, belə, buradan belə çəkək, buradan belə. Bu hissəni silim. Şəkildə tam yaxşı görsəniz. Deməli bu hipotenuzdur. Və hipotenuz düzbucaqlı üçbucağın xaricinə çevrə çəkilirsə və yaxud da çevrənin daxilinə düzbucaqlı üçbucaq çəkilirsə, həmin düzbucaqlı üçbucağın hipotenuzunun mərkəzi çevrənin mərkəzində yerləşir. Yəni buradan vurulan radius 7-dirsə, bu hissədə 7 olmuş olur. 7, 7 cavabımız edir 14, 118-də Y variantı. 119-a baxaq. Hipotenuzu 15 sm olan düzbucaqlı üçbucağın xaricinə çəkilmiş çevrənin radiusunu tap. Düzbucaqlı üçbucaqda xaricinə çəkilmiş çevrənin radiusu R bərabərdir. Tutaq ki, bura bir A yazaq, bura B yazaq, burada C yazaq. 7-ləri silək, artıq bu sizi çaşdırmasın. Deməli, R bərabərdir C bölünsün 2. Yəni, hipotenuz bölünsün 2 ilə tapılır. Çünki hipotenuzu dedik ki, yarıya bölmüş olur. Və bizdən soruşur ki, xaricinə çəkilmiş çevrənin radiusu, hipotenuzu da 15 verib bizə. Onda olacaq 15 böl 2, cavabımız olacaq 7,5. Yəni 119 lira cavabımız olur A variantı. Keçək növbəti suala. 120-ci suala baxırıq. Düzbucaqlı üçbucağın hipotenuzu 18 sm olarsa, xaricinə çəkilmiş çevrənin radiusu yenə həmin qayda ilə şəkillərə gördüyünüz kimi dedik ki, deməli, hipotenuz radiusun mərkəzində yerləşir. Yəni, radiusun mərkəzi hipotenuzu 2 bərabər hissəyə bölünür. Ona görə radius bərabər olur. C bölünsün 2 düsturuna əsasən hipotenuzun yarısı. Hipotenuz neçədir? 18. 18 bölünsün 2 olacaq. Cavabımız olacaq 9 sm. 120-ci sualda da B variantı. Keçək növbəti suala. 121-ci suala baxırıq. Bir daha şəkildə qeyd edək ki, tam yadımızda qalsın. Deməli, çevrənin daxilinə və yaxud da düzbucaqlı üçbucağın xaricinə çevrə çəkilirsə, həmin çevrənin hipotenuzu çevrənin mərkəzində yerləşir və
radius bərabərdir, yəni xarici çevrənin deməli xarici radiusu bərabərdir. C bölünsün 2, yəni hipotenuz bölünsün 2. Bura A desək, bura B desək, hipotenuza da C desək, C bölünsün 2 bizə radiusu vermiş olur. İndi katetlərin verib bizə 3, 4. 3, 4 veribsə hipotenuzu tapa bilərikmi? Bəli. Katetlərin kvadratı 3-ün kvadratı üstəgəl 4-ün kvadratı bərabərdir C-nin kvadratına. 25 eləyər plus minus 5 bizə müsbəti lazımdır. C-ni tapırıq 5 və bizdən nəyi soruşur? Radiusu. Hipotenuzu dedik 2-yə böldükdə biz nəyi tapırıq? Radiusu tapmış oluruq. Onda olacaq R bərabərdir 5 böl 2. Cavabımız eləcək 2,5, yəni C variantı 121-də. Növbəti 122-ci sualda eynən həmin tip sualdır. Sadəcə ədədlər dəyişib. Ekranda da şəklini görürsüz. Deməli, katetləri 12 və 16 olan düzbucalı üçbucağın xaricində çəkilmiş çevrənin radiusu. Biz hipotenuzu tapmalıyıq. Yəni C-nin kvadratı bərabərdir katetlərin kvadratları C. 144, 256, 400 edər. 400-dən də kök plus minus 20 bizə böyüsü lazımdır. Müsbəti daha doğrusu lazımdır. 20 götürərik. Onda radius bərabərdir 20-nin, yəni hipotenuzun yarısı. 2-yə böləndə cavabımız edər 10. Yəni 122 ilə cavabımız olar A variantı. Növbəti 123-cü suala baxaq. Eynən həmin tip sualdır. Ədədlər dəyişib. Katetləri 6, 8 isə hipotenuzu tapmaq üçün olacaq 6-nın kvadratı plus 8-in kvadratı. C bərabər olacaq buradan 10-a. Xaricin üçbucağın daxilinə çəkilmiş. Artıq bu səfər daxilinə çəkilmiş deyir yoldaşlar. Daxilinə çəkilmiş çevrənin deməli radiusu da daxilinə çəkilmiş çevrənin radiusu R bərabərdir. A daxilində qeyd edək. Baxın, tutaq ki, bu 1. Məsələn, çevrəmiz. Aha. Kiçik yeri sorsun bizdən. R bərabərdir. A üzərinə gəl B. AB-ni də qeyd etmişikmi? Bəli. C-də katetidir. A üzərinə gəlir B. Çıxırıq C-ni və bölürük 2. Xaricinə çəkilmiş çevrənin radiusu hipotenuz bölünsün 2 oldu. Daxilinə çəkilmiş çevrənin radiusu isə katetlərin cəmində hipotenuzu çıxıb 2-yə böl. Katetlər neçədir? 6 üstəgəl 8. Hipotenuzu biz tapdıq 10. Çıxılsın 10 bölünsün 2. O da bərabərdir 6 üstə 8, 14, onun çıxanda 4, 4-ü 2-yə böləndə cavabımız olur 2. Yəni 123-cü sualda cavabımız olur B variantı. Keçək növbəti suala. 124-cü suala baxırıq. Eynən həmin tip sualdır və qaydalarda qeyd etmişdik bura. Katetləri verib 9, 12. Biz onda hipotenuzu tapmalıyıq. Onda olacaq C-nin kvadratı bərabərdir 9-un kvadratı üstəgəl 12-nin kvadratı. 81, 144, 225 plus minus 15 bizə müsbəti lazımdır. C-ni tapırıq 15. Bizdən daxilinə çəkilmiş çevrənin radiusu, yəni kiçik yeri soruşur. Onda olacaq R bərabərdir katetlərin cəmi 9 üstəgəl 12. Çıx hipotenuz 15 böl 2. 9 üstə 12, 21, 15-in çıxanda 6, 6-nı 2-yə böləndə cavabımız olur 3. Yəni 124-cü sualda cavabımız olur B variantı. Keçək növbəti suala. 125-ci suala baxırıq. 125-ci sualda bərabər tərəfli üçbucağın həm xaricinə çəkilmiş çevrənin radiusu, həm də daxilinə çəkilmiş çevrənin radiusu qaydasını qeyd etmiş. Və buradan da əlavə olaraq nə yadda saxlaya bilərik? Onu yadda saxlaya bilərik ki, bu tip suallarda ümumiyyətlə R bərabərdir, yəni böyük R bərabərdir. Kiçik r-i vuranda 2-yə biz böyük r-i tapa bilərikmi? Bəli, böyük r-i tapa bilərik. Yəni deməli 2 ilə r-imiz bir-birinə oxşuyur. Bundan əlavə yadda saxlaya bilərik. Kiçik r vur 2-yə bərabərdir böyük r-ə. Nə üçün? Çünki baxın məsələn burada yazıram. Buranı 2-yə vuranda 2-lər bir-birinə gedir. Bu biz elə böyük r-ə bərabər olurmu? Bəli. Bunu yadda saxladıq. İndi baxaq suallara. Tərəfi 2/3 sm olan bərabər tərəfli üçbucağın xaricinə çəkilmiş çevrənin radiusu, yəni böyük yer lazımdır. Onda olacaq R bərabərdir A, yəni tərəf 2/3 böl kökdə 3-ə, kökdə 3-lər bir-birinə ixtisar edər. Cavabımız olar neçə? 2, yəni C variantı. Növbəti 126-cı suala baxaq.
126-da isə nəyi soruşur bizdən? Daxilinə çəkilmiş çevrənin radiusu, yəni kiçik yeri soruşur. Tərəf bölünsün 2 köşkdə 3-ə. Tərəf köşkdə 3-dür. Onda olacaq r bərabərdir köşkdə 3 bölünsün 2 köşkdə 3-ə. Köşkdə 3-lər deməli ixtisar getdi. Bizdən daxilinə çəkilmiş. Bəli. R də bərabər olacaq neçəyə? 2-də 1-ə. 2-də 1-də neçə deməkdir elə? Deməli 0,5. Burada nəyisə səhv etdikmi? Bir daha baxaq. Deməli köşkdə 3-lər getdi. Bəli 0,5. Cavabımız 0,5 yoxdur. Çox güman ki, variantlarda səhvlə ediblər. Əgər yox, mən nəsə bir səhvlə edirəmsə, rəy bölməsində qeyd edə bilərsiniz. Cavabımız 0,5 olmalıdır. Yəni 126-da 0,5. Nəysə mən ola bilər ki, diqqətsizlikdən və yaxud da yorğunluqdan səhv edirəmsə yoldaşlar, qeyd edə bilərsiniz. 127-ci suala baxaq. Bir saniyə buranı silək. 127-də bərabər tərəfli üçbucağın xaricin çəkilmiş çevrənin radiusu daxilinə çəkilmiş çevrənin radiusundan neçə dəfə böyükdür? Baxın, elə burada qaydanı qeyd etmişdik. Hər hansı bir tərəfə ədəd də verib tapa bilərsiniz. Və yaxud da biz dedik ki, r bərabərdir 2 vurulsun nəyə? R-ə. Yəni 2 qatına. Bunu da burada göstərmişdik. Bu da hardan yaranır? Çünki böyük R A böl köşkdə 3-dür. Bunu bölsək kiçik yerə, yəni bölünsün. A bölünsün 2 köşkdə 3-ə. Onda olacaq A böl köşkdə 3 vurmaya keçəcək. 2 köşkdə 3 üstə qalxacaq. Sürət məxrəcə, məxrəc sürətə. Bölünsün A olacaq. A'lar bir-birinə gedər. Köşkdə 3-lər də bir-birinə gedər. Yəni böyük yeri kiçik yerə böləndə cavabımız neçə düşdü? 2. Ona görə biz kiçik yeri 2-yə vursaq, böyük yeri tapmış olarıq. Neçə dəfə böyükdür kiçik yerdən? Yəni 2 dəfə böyükdür. 127-də cavabımız olar B variantı. Keçək növbəti suala. 128-ci suala baxırıq. 128-də tərəfləri 13, 24 sm olan bərabər yanlı üçbucağın xaricinə çəkilmiş çevrənin radiusunu soruşur bizdən. Ümumiyyətlə, bərabər yanlı üçbucaq üçün qeyd edək. Bir dənə üçbucaq çəkək. Qaydalarımızı yazaq. Bərabər yanlıca yanlara A yazaq. Yan tərəflər bərabər. Oturacağı yazaq B. Xaricinə çəkilmiş çevrənin radiusunu soruşursa, burada hər birimizin əzbər bildiyimiz qayda böyük R bərabərdir. A vur B vur C, yəni 3 tərəfin hasili bölünsün deməli 4S. Bir bu qayda ilə hesablaya bilərik. Bir də bundan əlavə bir qayda qeyd edəcəm bura. Həmin qayda az istifadə olunur. Amma həmin qaydadan da istifadə edib cavabı tapa bilərsiniz. Qaydamız isə belədir. Deməli A kvadratı bölünsün kök altda 4A kvadratı çıxılsın B kvadratı. Bu qayda ilə də istifadə edib xaricin çəkilmiş deməli çevrənin radiusunu tapa bilərik. Həmin qaydadan istifadə edərək. Daxilinə çəkilmiş çevrənin radiusu isə deməli R-i soruşsa kiçik R isə bərabərdir. Onda olacaq 2S bölünsün A üzərinə gəlib B, üzərinə gəlsin C və ya yenə də az halda istifadə olunan bir qayda qeyd edəcəm. Həmin qaydadan da istifadə edib daxilinə çəkilmiş çevrənin də radiusunu tapa bilərik. Olacaq deməli B vurulsun kök altda yenə də 4A-nın kvadratı çıx B-nin kvadratı bölünsün 2 vurulsun 2A üzərinə gəlsin B. 2A üzərinə gəlsin B-də, yəni bunun əvəzinə P də yaza bilərsiniz. Yəni perimetr soruşduğu bu. Qeyd etdiyim kimi, yəni buradakı qayda və aşağıdakı qayda az hallarda istifadə olunur, amma həmin qaydalardan da istifadə edərək cavabınızı tapa bilərsiniz. Deməli bizdən xaricdən çəkilmiş çevrənin radiusunu soruşur. Hər hansı bir düsturdan istifadə edək. Məsələn, buradakı düsturdan istifadə edək, cavabımızı daha rahat tapaq. Deməli A-nın kvadratı, yəni olacaq 13-ün kvadratı bölünsün kök altında 4 vur 13-ün kvadratına çıx B-nin kvadratı, yəni 24-ün kvadratı. 13-ün kvadratı 169 edər. 4-ü 13-ün kvadratına vuranda deməli 676, 24-ü 24-ə vuranda 576. Yerdə qalar 100. 100-dən də kök neçə çıxar? 10 çıxar.
169-u 10-a böləndə cavabımız düşər 16,9 və bu ilə də bitdi. Cavabımız oldu C variantı. Və yaxud da buradakı düsturdan istifadə edib yenə də cavabımızı tapmış olaraq. Heç bir fərqi yoxdur. Keçək növbəti suala. 129-cu suala baxırıq. 129-da isə deyir ki, daxilinə çəkilmiş çevrənin radiusu. Qeyd etdiyimiz kimi, yenə buradakı qaydadan da istifadə edə bilərsiniz və yaxud burada qeyd etdiyim qaydadan az halda da istifadə olunursa, həmin bu qayda ilə də daha rahat tez bazar tapa bilərik. Deməli, onda olacaq B vurulsun, yəni R bərabərdir. B, yəni oturacaq. Olacaq 24 vurulsun. Kök altında 4 vur 13-ün kvadratı çıx 24-ün kvadratı və bölünsün. 2 vurulsun perimetrə. Yəni 2A üstə B nə deməkdir? Perimetr deməkdir. Perimetrdə 13 üstəgəndə 13, 26 və üzərinə gələcək digər neçədir? 24. 26 üstə 24 bu da edəcək 50. Yəni 2 vurulsun nəyə? 50. Onda yenə olacaq 24 vurulsun. Bunun cavabını bayaq qeyd etmişik. Kök altda 100, ondan da 10 çıxır. Bölünsün 2 vurulsun 50-yə. Və burada ixtisarları yaparsaq, sıfırlar gedər. 2 5-in 10 edər. 24-ü 10-a böləndə cavabımız düşər 2,4. Yəni cavabımız olar D variantı. Və yaxud da qeyd etdiyim kimi, buradakı əzbər bildiyimiz qaydadan istifadə edib cavabımızı tapa bilərik. Keçək növbəti suala. 130-cu suala baxırıq. 130-da bizə deyir ki, yan tərəfi 10 sm olan bərabər yanlı ütübcağın xaricinə çəkilmiş çevrənin radiusu 4-də 25 sm olarsa, oturacağı neçə santimetr olar? Hər hansı bir qaydana, yəni birincisindən də və ya bizim qeyd etdiyimiz ikincisindən də istifadə edib cavabımızı tapa bilərik. Məsələn, ikincisindən istifadə edək. Yan tərəfi 10. Yəni onda olacaq, həmin bu qaydadan istifadə edirik. Burada yazaq. 10-un kvadratı bölünsün. Kök altda deməli 4 vurulsun 10-un kvadratına və çıxılsın B-nin kvadratı. Yəni biz də oturacağını bilmədiyimizdə oturacağı ilə B yazırıq. Yəni B-nin kvadratı çıxılsın bərabərdir. Radiusu nə qədərdir? 4-də 25-ə. İndi burada həll edək. Deməli, üst tərəfi silək. Bir saniyə yer olsun. Qaydaları qeyd edə bilərsiniz. Deməli, onda 10-un kvadratı edəcək 100. Bölünsün. 4-ü 10-un kvadratına vuranda eləyir 400. Çıx B-nin kvadratı. Bərabərdir 4-də 25-ə. İxtisarları aparaq deməli. 25 ilə 100 ixtisar edə 25-in özünə qalar 4. Çarpı şəkildə vursaq. Deməli, kök altında olan ifadəni 1-ə vuranda eynən olduğu kimi qalır. 400 çıx B-nin kvadratı. Bərabərdir. Və çarpı şəkildə 4-ü 4-ə vurduqda cavab edər 16. Hər iki tərəfi sağdan və soldan kvadrata yüksəldərik. Deməli, kökdən çıxsın deyə. Onda olar 400 çıx B-nin kvadratı bərabərdir. 16-nın kvadratı edər 256. Onda 400-dən 256-ını çıxarıq. Yerdə qalar 144 bərabərdir B-nin kvadratına. B də buradan bərabərdir plus minus 12. Təbii ki, bizə deməli uzunluq lazımdırsa mənfisini götürmürük. Yəni B bərabərdir nəyə? 12-yə. Bizdən də oturacağını soruşurdu. Oturacağı olur 12. Yəni 130-da cavabımız olur A variantı. İzahlarımız hələ ki bu qədər. Növbəti video izahda görüşənədək diqqətinizə görə təşəkkür edirəm. Hələ ki, hələlik.